bana bildirdi ki, siz bilmirsiniz ki, Azerbaycan Respublikasında işleyen devlet memurlarından şikayet yazmak olmaz ve kim şikayet yazacaksa, hemen şahsızlar ya inzibati kaydıda hapis olunacak ya da cərimə olunacaktır. Kanalımıza müraciət edən Mingəçevir rayon sakini Yaşar Rəsulov Təhsil Nazirliyi 9 saylı Ərazi Maliyyə Hesablaşma Mərkəzinin ondan rüşvət istədiyini iddia edir. Vətəndaşın sözlərinə görə o bu barədə prezidentin məktub yazdığına görə məhkəməyə verilib və cərimələnib. Mən təxminən 3 ay bundan əvvəl Respublika Təhsil Nazirliyinin 9 sayılı Maliyyə Hesablaşma Mərkəzinin rəisi Həsənzadə Elçin Yunisoğlunun məndən rüşvət təklif tələb etməsi tələbi ilə Azərbaycan Respublikası Prezidentinə müraciət etmişdim. Azərbaycan Respublikası Prezidentinə ərizə yazdığıma görə Mingəçevir Şəhər Məhkəməsinin hakimi Məhburə Kərimova məni 200 manat cərimə olunmağım haqqında qətnamə çıxartdı. Mən Mingəçevir Şəhər Məhkəməsinin qətnaməsindən Şəki Apellyasiya Məhkəməsinə apellyasiya şikayəti verdim. Şəki Apellyasiya Məhkəməsində mənim verdiyim apellyasiya şikayətinin məhkəmə baxışı keçirildi. Məhkəmə prosesində İmamverdi Şürov mənə qarşı məhkəmə zalında çox aqressiv bir mövqeydə durdu. O, mənim məhkəmə prosesində çıxışma imkan vermədi. Hakimə bildirəndə ki, ölkə konstitusiyasında Azərbaycan Respublikasının qanunverici aktlarında belə bir maddə yoxdur. Məgər prezidentə ərizə yazmaq cinayətdirmə? Axı Azərbaycan Respublikası prezidenti konstitusiyanın, Azərbaycan vətəndaşlarının, qanunların qarantıdır. O isə mənim bu sözlərimə istisnalə cavab verdi. Yaxşı, yazmışdın prezidentə ərizə. Bəs niyə tədbir görülmədi? Niyə sənin ərizən yenidən Respublika Təhsil Nazirliyinə, oradan isə Mingəçevir Şəhər Məhkəməsinə göndərildi və sənin haqqında 200 manat cərimə olunmağın haqqında qətnamə elan oldu. Mənə bildirdi. İstəyirsən Ali Məhkəməyə ver, istəyirsən Konstitusiya Məhkəməsinə ver, lap Avropa Məhkəməsində verə bilərsən. Hamısı mənim verdiyim qərarı qüvvədə saxlayacaqdır. Mənim qərarımı pozan hələ Azərbaycan Respublikasında heylə bir orqan və ya şəxs yoxdur. Deməli, karantina rejimində vətəndaş təqdir oluna bilər, vətəndaş sürünə bilər, vətəndaşın hüquqları pozula bilər, tədbir görülə bilməz.